Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyəti 100-ə yaxın xarici filmin yayım hüququnu alıb. Tezliklə müxtəlif nüfuzlu kinokampaniyaların məşhur filmləri ilk dəfə Azərbaycan dilində təqdim ediləcək. Amerika, Avropa şirkətlərinin istehsalı olan müxtəlif janrlı filmlər hazırda tərcümə olunur. Proses bitdikdən sonra dublyaj edilərək nümayiş olunacaq. Ekran əsərlərinin yanvardan etibarən yayımlanması planlaşdırılır. İlin sonuna kimi başqa yeni filmlərin də alınması nəzərdə tutulur. Azərbaycan televiziyasının 2022-ci il üçün layihələri bununla yekunlaşmır. Yeni verilişlər hazırlanacaq, həmçinin sənədli və bədii filmlər istehsal olunacaq.